Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. İran və Mərkəzi Afrika Respublikası təşkilata ödənməmiş borclara görə BMT Baş Assambleyasında səs vermə hüququndan məhrum edilib. Yeni Sabah az xəbər verir ki, bu BMT baş katibi Antonio Guterres'in Assambleyanın sədri Volkan Bozkır'a ünvanlanmış məktubundan bəlli olub. Məktubda deyilir, hazırda BMT üzvü olan 5 dövlət nizamnamənin 19-cu maddəsinin şərtlərinə uyğun olaraq borcludur. 19-cu maddəyə görə borclarının miqdarı əvvəlki 2 il ərzində ondan alınacaq üzvlük məbləğinə bərabər və ya artıq olduqda Baş Assambleyada səs verə bilməz. İran və Mərkəzi Afrika Respublikası BMT-yə 16,25 milyon dollar ödəməlidir.